Salam Rekaymaş kanalının izleyiciləri. Bugün sizə Həzzaslan metrosunun düz yanında yerləşən 18 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsində əla təmirli tam aşyalarla birlikdə təklif edilən tam üç otaqlı bir mənzil təqdim edirik. Mənzil 126 kvadrat ölçüyə malikdir. Mənzilin bütün əşyaları və avadanlıqları qiymətə daxildir. Mənzilin döşəməsi yüksək növ palıd parket və mozaika ilə döşənib. Hal-hazırda mənzilin yataq otaqlarından birini görürsünüz. Mənzilin bütün kommunal təminatları fasiləsizdir. Sanuzelin görürsünüz hal-hazırda mənzilin. Döşəməsi istifol döşəmədir. İndi isə daxil olaq qonaq otağına və ətraflı tanış olun mənzildə. Hal-hazırda qonaq otağında da gördüyünüz bütün əşya və avadanlıqlar qiymətə daxildir. Mənzilin sənədi çıxarışdır. Dəmirdən sonra o qədər uzun müddətli yaşayış olmayıb. Mənzil səliqəli vəziyyətdədir. Həm döşəməsi, həm divar kağızları ideal vəziyyətdə saxlanılıb mənzil. Son olaraq mənzilin mətbəxini göstərək sizə. Və mənzilin qiyməti barədə də məlumat verək. Mənzil Həzzaslanov metrosunun düz yanında 126 kvadrat ölçülü, 18 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsində yerləşir. Tam 3 otaqdan ibarətdir. Mənzilin bütün əşya və texnikalarla birlikdə qiyməti 165 min manat. Qiymətdə indirim nəzərdə tutulur. Ətraflı məlumat üçün Həzzaslanov filialımızla əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə. Hörmətlə, Rekaymaş.